Prezident İlham Əliyev noyabrın 15-də Albaniyaya ilk dövlət səfərindən başlayaq. Azərbaycanın xarici siyasətində Mərkəzi və Şərqi Avropa ölkələri, o cümlədən də Albaniya ilə iki tərəfli və çox tərəfli əməkdaşlığın inkişafı xüsusi yer tutur. Bugünə dək iki ölkə arasında siyasi, iqtisadi, humanitar, enerji, o cümlədən də mədəni sahədə sıx təmaslar qurulub. Diplomatik münasibətlərin tarixi isə öz başlanğıcını 1993-cü il sentyabrın 23-dən götürüb. Müxtəlif illərdə Albaniya prezidentləri Bakıya 5 dəfə işgüzar, baş nazirləri isə 2 rəsmi və 2 işgüzar səfər ediblər. Statistikaya görə indiyə qədər Azərbaycanla Albaniya arasında 8 sənəd imzalanıb. 2022-ci ilin yanvar-sentyabr aylarında Albaniya Azərbaycanın 86-cı xarici ticarət tərəfdaşı olub. Eləcə də ölkələrimiz arasında ticarət dövriyyəsinin həcmi 1,45 milyon dollar. O cümlədən ithalın həcmi 1,14 milyon dollar. İxracın həcmi 0,31 milyon dollar. Xarici ticarət saldosu isə mənfi 0,83 milyon dollar təşkil edir. Üstəlik, 2021-ci ilin müvafiq dövrü ilə müqayisədə bu ilin yanvar-sentyabr aylarında iki tərəfli ticarət dövriyyəsi 2,78 dəfə, o cümlədən ithal 2,69 dəfə, ixrac isə 3,14 dəfə çox olub. Amma onu da unutmaq olmaz ki, Azərbaycan-Albaniya əməkdaşlığında mühüm halqalardan biri məhz enerji sektorudur. Konkret olaraq, qaz təhcizatı məsələsi. Azərbaycan və Albaniya TAP layihəsinin üzvləridir və Cənub Qaz Dəhlizinin icrasında bizim ölkələrimiz çox önəmli rol oynayıblar. Bugün Azərbaycan qazı Avropanın enerji təhlükəsizliyinə də öz töhfəsini verir. Bu ilin iyul ayında Azərbaycanla Avropa Komissiyası arasında enerji sahəsində strateji əməkdaşlıq üzrə anlaşma memorandumu imzalanmışdır və bu memorandum əsasında biz 2027-ci ilə qədər Avropaya gedən qaz təchizatını iki dəfə artırmaq fikrindəyik və təbii ki, bu qaz Albaniya üzərindən keçəcək və beləliklə Avropanın enerji təhlükəsizliyinə əlavə dəstək və tövhə veriləcəkdir. Albaniya həmçinin öz ərazisində transit imkanlarından istifadəsinə çox açıqdır və hazırdır. Qaz infrastrukturumuzun bu məqsədlə tam istifadə olunmasını mümkün hesab edirik. Bu sahədə daha böyük nəticələrin əldə olunmasını səmiyyətlə arzu edirik. Beləliklə, biz əməkdaşlığımızın yeni yollarını açırıq və bu məqsədlə Azərbaycan tərəfinin göstərəcəyi səylərini alqışlayırıq. Kimişcə, birgə işləyərək öz imkanlarımızı səfərbər edə biləcəyik və daha da genişləndirəcəyik.
Öz imkanlarımızı səfərbər edə biləcəyik və daha da genişləndirəcəyik deyəndə Albaniya prezidenti heç şübhəsiz ki, ilk növbədə məhz Cənub Qaz Dəhlizinin sonuncu segmenti, yəni trans-adriatik boru kəmərinin TAP-ın həyata keçirilməsində ortaya qoyulan uğurlu əməkdaşlıq modelini və əldə edilən konkret rəqəmlərə əsas götürür. Çünki rəqəmlər həqiqətən də keçilən yolun effektivliyini sübut etməklə yanaşı, qarşıda daha böyük perspektivin olduğundan xəbər verir. Rəqəmlərin dili ilə danışsaq, TAP layihəsi çərçivəsində Albaniyaya 1,5 milyard avro dəyərində sərmayə yatırılıb. Layihənin icrası dövründə ölkəyə gözlənilən vergi ödənişləri 285 milyon avroya bərabər olacaq. Həmçinin Albaniya üçün ümumdaxili məhsul və büdcə gəlirlərinin artımı təmin ediləcək. Eləcə də ölkə tranzit imkanlarından faydalanmaqla yanaşı, əhalinin məşğulluğunu artırmaqda da bir çox üstünlüklər qazanacaq. Göründüyü kimi 3500 kilometr uzunluğu, 45 milyard dollara yaxın dəyəri olan Cənub Qaz Dəhlizinin 4-cü segmenti TAP çərçivəsində əlaqələrin konstruktiv şəkildə inkişafı iki tərəfli münasibətlərdə qarşıya qoyulan əsas və strateji hədəflərdəndir. Və mətbuata bəyanatda Prezident İlham Əliyevin dediyi bu söz əslində bir çox mətləblərdən xəbər verməklə yanaşı səfərin ana xəttini təşkil edir. Albaniyada bugünə qədər qaz şəbəkəsi yaradılmamışdır. Azərbaycan bu sahədə də iştirak edə bilər, investor kimi iştirak edə bilər və biz buna hazırıq və bugün bu məsələni və digər energetika sahəsi ilə bağlı olan məsələləri bundan sonra da müzakirə edəcəyik. Bəli. Prezident İlham Əliyev Albaniyanın qaz şəbəkəsinin yaradılması prosesində Azərbaycan tərəfinin iştirak edə biləcəyini xüsusi vurğuluyor. Bununla da rəsmi Bakının Albaniyaya qaz təsərrüfatının inkişafı prosesində investor kimi iştiraka hazır olduğunu bəyənidir. Əslində, səfərin mərkəzində də ilk növbədə məhz bu faktor dayanır, əziz tamaşaçılar. Yəni, Azərbaycan prezidenti bu mesajı məhz Albaniyadan verməklə hansı reallıqları ortaya qoyur? Prezident İlham Əliyev bu mesajla 1. Ölkəmizin enerji təminatçısı kimi və ən əsası Cənub Qaz Dəhlizi layihəsinin ideya müəllifi bu layihəni reallığa çevirən əsas aktor kimi siyasi, iqtisadi gücünü hətta digər ölkəyə, özü də Avropa ölkəsinə, konkret Albaniyaya qaz şəbəkəsinin yaradılmasında investor kimi iştirak edə bilmək imkanını qoca qitənin, o cümlədən də elə dünyanın diqqətinə çatdırır. Yəni investor olmaq, özü də qlobal layihəyə investor olmaq özlüyündə güc, İqtisadi güc tələb edir ki, müasir Azərbaycan da məhz bu gücə və imkana sahibdir. İkinci, bu səfər və Prezident İlham Əliyevin verdiyi mesajlar Azərbaycan-Avropa enerji əməkdaşlığının hansı səviyyədə olduğunu bir daha nümayiş etdirir və TAP-ın əsas üzvlərindən biri kimi yalnız Albaniyanın deyil, Cənub Qaz Dəhlizinin reallaşmasında bütün tərəflərin, investorların öz üzərlərinə götürdüyü öhdəliklərə sadiq qaldığını deməli, İstər regional, istərsə də qlobal miqyasda yaşanan siyasi, iqtisadi, hərbi gərginliklərə baxmayaraq, bu layihənin qısa müddət ərzində reallaşması istiqamətində hər hansı problemin olmadığını ortaya qoyur. Eləcə də 3. Bu səfər və verilən bəyanatlar Azərbaycanın Avropanın enerji təhlükəsizliyində mühüm önəm kəsb etdiyini və ölkəmizin digər sahələrdə olduğu kimi enerji əməkdaşlığında da sadiqliyini nümayiş etdirir. Başqa sözlə, iyul ayında Azərbaycanla Avropa Komissiyası arasında enerji sahəsində imzalanan strateji əməkdaşlıq üzrə anlaşma memorandumuna əsasən 2027-ci ilə qədər Azərbaycandan Avropaya gedən qaz təchizatı nə azına çox düz 2 dəfə artırılacaq. Bax, bu səfər məhz həmin artımın bir növ qarantı. Azərbaycanın üzərinə götürdüyü öhdəlikləri sona dək yerinə yetirmək baxımından prinsipiallığının, müstəqil siyasət yürütdüyünün sübutu idi. Başqa sözlə, Prezidentin Albaniyaya səfəri və səfər çərçivəsində verilən mühüm bəyanatların mahiyyəti əsasən məhz bunlardan ibarətdir.